bütün şəhidlər qarşısına baş əyirəm. Hamımız baş əyirik. Cənab prezidentə öz minnətdarlığımı bildirirəm. Qələbə münasibətilə təbrik edirəm. Və belə ordu qurduğuna görə və belə zabit heyəti yetişdirdiyinə görə ona öz adımdan, Safarlı cəmaat adından minnətdarlığımızı bildirirəm. O cəmaatımız onun təbriklərini mənə çatdırdı, prezidentə çatdırdı. Qəhərdən danışa bilmək. Toparlayın özünüzü. Xahiş edirəm. Toparlayın. O soldat, o zabit yetişdirmişdi ki, sağ olsun cənab prezident orduda. O zabit kabinetində yoxsa müəllim. Döyüşdən bir neçə kilometr arxada yox. Öndə. Öz əskərinin yanında səngərdə döyüşürdü. Yaralanan əskərdə yardım edirdi. Ona dayaq olurdu. O zabiti yanında o saldır necə döyüşməsin, o vətən necə qorumasın. O birisi oğlunuzdan danışaq, Rasimdən danışaq biraz, gəlin. Rasim özü könüllü yazılıb gedir. Rasim könüllü yazılıb. Könüllü yazılıb gedir. Aha. Elə bil ki, indi onun qulaqları işitmir. Gözləri zəifdir. Kontuşn idi. Kontuşn olub. Qəlpə götürüb atıb onu qabağa. 4 gün komada qalıb. Özündən xəbər olmub. Ailəm. Harada döyüşürdü Rasim? Bu harda döyüşlər olub hamısında iştirak edib. İndi qardaşına görə axır vaxtlar çıxdı. Ən son harda yaralanmışdı Rasim? Yadınlar. Heç bilmir, başımız yalçına elə qarışdır. Heç özü də danışmır. Heç də danışmır. Danışa bilmir yoxsa? Danışmır, o haldan danışa bilmir. Yox, danışır, özü danışa bilmir. Ailəmda görüb palatkada həkimlər yığılıb başına, deyib, məni niyə bura gətirmişsin? Deyib, sən 4 gündür burada komadasan. 4 gün deməli döyüşdə, orada gətirib komada qayıdıb gəlib, orada komada. Yəni, bircə dənə icazə o güclə onun ayağından qəlpə çıxardı, kürəklərindəki qalır. Deyib, yox, məni döyüş yapar, mən yoldaşlarımın yanına gedirəm. Mən burada niyə gətirmişim? İndi evdədir. Bəli, gündür məmkər öz imtina ərzasını yazaraq, mağazadan imtina edib, döyüş yoldaşlarımın tərzdən döyüşüb. Ən çox da su qoğuşanda olur. İndi evdədir, Rasim? Bəli, gəlməz ki, mən belə danışam, o heç danışa bilməyəcək. Həyəcan çox keçir. Çox həyəcanlar. Çox həyəcan. Qardaşını nə zaman bildi şəhid olduğunu? O yaralanmaq adı ilə gətirdi, gəldi evdə bildi. Mən zəng eləmişim, bəs qardaşın yaralanıb, gətirilə hansı qospula bilmirəm. Bəs dedi, yaxşı, komandirə deyim, icazə versin, gəlim. Komandir mənlə danışdı, dedim ki, bəs komandir, qardaşı yaralanıb, şəhiddir, amma uşağa demədim. Dedi, yaxşı, icazə verərəm, gəlir. O gəlib bir də evdə, həyətə girəndə, cəmatı görəndən sonra bilmişdi ki, qardaş şəhid olub. Heç Yalçın özü də əskəri Naxçıvanda qulluq eləyib. Buradan Naxçıvanın Ali Səbəli sədri Hafiz Talıb mənə öz dərin təşəkkürümüzü bildirirəm. Vasif Talıbı var. O bizə başsağlı teleqramı da göndərdi. Bu kuboqda orada aldı. Naxçıvanda həmin hərbidə. Hərbi əskərliyini orada qulluq eləyib. Orada əskərliyini elədi, sonra gəldi Nardaranda. Xeyr, xüsusi təyinatlı orada da qalıb. Nardaranda oxumuşdu. Nardaranda orta məktəb oxumuşdu. Siz onda Axsuda yaşayırdınız da? Bəli, Axsuda olurdu. Burada da elə ki, gəlib işlədim bir fəhləsiz kimi edib dolanıb. Siz? Bəli, burada oxumağı burada oxumuş. Allahım üstünü deyətmişdim, şəhərdə oxumuşdu. Bu Nardaranda oxumuşdu. Buradan da Nardaran cəmaatına, Meştağa cəmaatına öz dərin təşəkkürümü bildirəm. Mən 3 evladımı orada işləyib böyütmüşdüm. Çox yaxşı insanlardılar. Meştağa, Nardaran cəmaat. Əlbəttə, qeyrətli insanlardır. O ki, deyirlər, Meştağa cəmaatı, çölə verən cəmaat. Ondan da artıq idilər. Biz öz balalar üçün saxlayırdım. Siz orada işləyirdiniz onu? Bəli. Onların törəyini mən o balalarımı böyütmüşdüm. Amma o siz... zəhmətlə böyüdülər, halal tikeylə böyüdülər. Oğlum idmana gedirdi. Bir həyat yaşadılar. İdman müəllimi də onun. Naib. Naib müəllim idi, bir də onun direktoru. Adil. Adil müəllim yadından sonra. Onların da minnətdarlığımı bildirirəm. Baxın, bayaqdan nə qədər şükranlı bir ailə gələndən ancaq... Onlara dəstək olan insanlara, kömək olan insanlara, hamısına təşəkkürünü bildirir. Amma ən böyük təşəkkür sənin oğluna düşür. Zarif. Ən böyük təşəkkür şəhidlərimizə düşür.
Təbii onların hamısına minnətdarıq ki, bax, sizin kimi ailələrə, sizə hər zaman dəstək olublar. Analar bizi niyə dünyaya gətirib? Düşmən çəpəri olmaq üçün. Oğul deyəndə deyir, oğlum olsun, düşmən çəpəri. Düşmən çəpəri bu idi. Bu evladı, bu evladları bizə Allah bəxş edib. Və Allah Taala da onu istədiyi məqama, şəhidlik uca olan məqama da özü yüksətdi onu. Biz nəçarə yoxdur. Sadəcə o bizim evladımızdır. Onu o məqama o yüksətdi, o evladı o vermişdi bizə. Və onu o döyüşdə, o həvəsi də o salmışdı onun ürəyinə. Hərbiçi olmağı çox sevirdi, o vətənpərvər idi. İdmanı vətəni çox sevirdi. Hətta o, inandırım ki, 8 ay o xüsusi təyinatlı işləyib, heç biz onu bilməmişik. Deməyib onu sizə. And olsun Allah, biz bilməmişik, o xüsusi təyinatlı işləyib. Özünün meydə gələndən sonra, xəbəri gələndən sonra onu xüsusi təyinatlı olmaq. Gələndən sonra olmağı, biz əlaqə yaratdıq ki, olmağın bizə deyil. Yəni siz o şəhid olub gələndən sonra bildiniz ki, o xüsusi təyinatlı. İnanın səmiyyətmə ki, biz bilməmişik onu. Bizdə də heç bir şəkil olub. O Naxçıvanda, onun... Mən bir şeylə də fəxr edirəm ki, mənim oğlumun doğrudan da gözəl dostları olub. Bir var burdan yuxarı deyilən söz, bir də var ürəkdən deyilən söz. Bəli, bax onun dostları, bax, hələ çoxsu da var, onlar da olacaq. Üç dostu vardı onun, çörəyi bölüb yediyi dostlar. Üçü də şəhid olmuşdu. Üçü də bir gün. Toğrul Beyləqamdan da. Şəhram, Üstad, Şirxan. Şirxan da Şamaxın Məlikçoban kəndindəndir. Üçü də ola şəhid olurlar. İndi yenə üçü də bir yerdədirlər. Bəli. Onların inanın ki, zar məlim. Hələ mindiyən üçün bizim yuxumuza gəlmir. Çünki bilirəm deyə, o bizdən qabaq, o döyüşə gedəndər, onlar bilirlər söyləyəcəklər. Amma torpağı hər şeydən üstün tutmuşlar, vətəni hər şeydən üstün tutmuşlar. Onlar torpağı alandan sonra, o şəhidli məqamına uzanan, onların ruhları gedib Xocalıda olan onların ruhların Kəlbəcərdə olanlar üçün Qarabağda da onlar, ermənilərin bizə elədiklər, onların göydə ruhları ilə görüşürlər ki, bax biz sizlərin intiqamını artıqlaması ilə aldıq. Bir saat onların elə ruhları ilə elə bir ki, qucaqlaşıb, bayramlaşırlar. Yəni, hələ mən atamla, anamla görüşməsəm də olar, mən sizin ancaq bu canımdan keçib sizin qanınızı artıqlamasını almışam və mənim də qanımı, məndən sonra bu dostlarım alacaq. Biz Xocalıda bizə elədikləri, o ana bazılarımızın elədikləri o zulümün min qatın ermənilərdən aldılar onlar, min qatın. Tamamilə doğru. Min qatın aldılar. Deməli, nə gözəl söylədi, deyir ki, çox gözəl, xoşum gəldi bu sözdən. Demək ki, deyir, qisası aldılar, getdilər o torpağa, oradakı ruhlara baş çəkdilər, getdilər ki, biz qisasınızı aldıq, anamızdan, atamızdan yanına gəlməzdən öncə onların yanına getdilər. Hesabat verməyə getdilər. Bəli. Zalim, bugün hər kəs ali bir zirvədə uşaq tərbiyə eləmək istəyir də. Hər kəs istəyir ki, uşağı tərbiyəli olsun, əxlaqlı olsun. Əsl tərbiyə nümunəsi, bax, bu ailədir. Çünki bünövrədən zəhmət gördü uşaq böyüyəndə. Bünövrədən qeyrət gördü, namus gördü. Ailəni necə böyütmək, yetişdirmək, formalaşdırmaq lazımdır, onu gördü. Yəni, uşaq üçün şərəfi, qeyrəti, namusu, yəni, isməti qıraqda axtarmaq lazım deyil. Tamam, çünki hər şey ailədən başlayır. Hər şey o ananın qabarı əllərindən başlayır, atanın zəhmətindən başlayır. Ona görə, yəni, kənarda əlavə nədənsə uşağı yetişdirmək üçün, ali zirvəyə qaldırmaq üçün nəsə gözləmək məncə lazım deyil. Andisməsə olacaq idi, Naxçıvanda idi, dedim yalçın gələ, dedi ay, ana, neyini lazım deyir, gəlmir, bir dostum bizə var. Bizə əziyyət vermək istəmirdi. İnan ki, qoymadı, bəlkə də deyim, o bizi zərrə qədər də incitməmişdi. Bəs niyə 2 il uzandı nişanı? Bu əsgərliyi ki, dedi, qoy ana, bu əl, bu əsgərliyi. Bir balaca da elə işləyib, bizə də əl yetirir ki, bir balaca bir koma düzəldək, ev hazır olsun ki, ondan sonrasına... 18 yaşında nişanlanmışdı. Bəli, 18 yaşında idi. Sevmişdi. Bəli. Bibisi qızı. Qazın qızı idi, öz bibisinin qızı idi. Qızı başqası istəyirdi, dedi nişanıya, dedi, hər az. Qız da istəyirdi onu. 40 gün qaldı, mənə yanımda qaldı. İndi haradadır? İndi evlərmə. Evlərmə.
10 o cünə gözəl dostlar var Zaminənin. O dostları deyir ki, Yalçın çox paltar alan idi. Hər maaşda paltar alırdı, çox sevirdi. Hətta deyir, biz şəkil çəkdirəndə o yeri əli ilə təmizləyərdi, baxardı ki, və bizə deyərdi ki, üst başınızı deyirəm, şəkil çəkdirir. Yəni, elə bir səliqə səhmanı deyirəndir. O, necə deyim, hədsiz vətənin xalqı, milləti sevən adamı. Əgər kimsə onun yanında nəsə öz vətən haqqında, öz dövlət haqqında, öz bayrağı, kimsə nəsə deyəndə, yəni səhvən deyən, yəni bilmədən onu ona başa salardı ki, bunu belə yox, belə olmalıdır, bu belədir. Otaq yoldaşı sağ qalıb orada, zəng elədi, soruşdu. Dedi, o bir gündə 3 dəfə şəhid çıxartmışdı, yaralı çıxartmışdı. Qıçlarına mülamət demişdi. Deyir, dedi, yatsın sən get, dedi, deyir, yox, mən heç vaxt söz atıb gedməm. Heç. Bu Şuşanın dağlarının bir neçə dənə yaralı çıxartmışdı, ondan biri şəhid olmuşdu. Onun ayaqlarında minamiyyot qəlpələri var idi. Dostlar deyib ki, Yasin, bu yaralını da götür, özün də get. Zahir müəllim, o dostlarla ki, o torpaqdan ölür ki, mən də canımdan kesilməyə hazıram. Mən indi bu dəqiqə, baxın, mələk 50 yaşım var. Mən vətəlimin misal müsəllər əsgəriyəm. Əgər bir dəqiqə yenə cənab prezident, Ali Baş Komandan yenə əmir versə, mən gözümü qırpmadan, heç nə demədən, hər şeyi arxada qoyam, necə oğlum hər şeyi, heç bizi heç nə nəzər almadan, vətəni üçün, vətən yolunda, torpaq yolunda, millət yolunda, bayrağımızı uca eləmək üçün canından keçmək, mən də hazıram. Yəni, ona hazıram. Getməyə bir dəqiqə də yenə hazıram. Əslində, sizi nəzər almadan getməliyə, onu siz öyrətdiniz onu, vətəni də sevməyi, namusu da qorumağı, ana-bacının namusunu çəkməyi də siz öyrətdiniz, o sizdən nümunə aldı. Bugün siz necə deyirsiniz ki, hər şeyin üstündən xəç çəkib mən gedərəm, sizin də evladınız, sizin verdiyiniz tərbiyə, yəni bu... Mən bayaqdan qulaq asıram, mən istəyirəm o ürəyini boşaltsın, rahatlaşsın, desin bütün fikirlərini. Belə danışan, belə hissləri yaşayan bir atanın oğlu başqa cür ola bilməzdir. Ola bilməzdir, əlbəttə ki. İnan ki, bir Allah şahid ki, əgər mənim 4 evladım olsaydı, Allah mənə 3 evlad qismət eləmişdi, 2 oğlan, 1 qız. 4 evladım olsaydı, 4-ünü də göndərədim, heç nədən tərənləyəm. Sizin bacınızın oğlu da, deyəsən də, hə? O da, bibisi oğlu, sizinə... Yox, qardaşım oğlu. Sizin qardaşınız. Sizin qardaşınız. Onlar bir yerdə, o da. Onlar da 2 qardaş döyüşdə olublar. Mənim də 2 qardaş döyüşdə olublar. Və bu Toğrulun ən yaxın dostlarından biri olan Toğrulun da qardaşı, onlar 2 qardaş da bir yerdə döyüşdə olublar. Çox uşaqlar döyüşdə olublar. 2 qardaş, yəni onlar döyüşdə... Yəni dostlarından ölçü, canından keçən. O dostlar ki, həqiqətən, necə deyim, onun bir dostu vardı, Bədəlov Nihal, bizim qonşu kənddəndir, Ozili kəndindəndir. İndi o qolundan güllə yarası, bir də qəlpə yaraları, qolunun biri sarıqdadır. O da çox soğuk, o da gəlib gedir, o danışırdı ki, çox vətənini sevən insan idi. Yəni, dostluqda belə... Mərddir. Mərd bir insan. Bəli. Dəyərli bir oğludur. Mən təbii ki, onlardan danışmaqla bitməz ki, özə hərəsi bir, elə bil, bir yaraşıq, hərəsinin üzündə bir nur, hərəsinin üzündə bir işıq. Allah qəni-qəni rəhmət eləsin. Zahir müəllim, elə bir ki, qurbu olma Allah, bu şəhid uşaqlar, şəhidləri elə bir ki, Allah özü seçmiş. Hamısının üsbatından nur tökülür. Nur tökülür. Hamısından nur tökülür. Tamamilə doğrudur.